Salam, yeni videoyla karşınızdayız. Birleşmeler nəzəriyyəsi saymanın əsas prinsipleri permütasiya ve kommutasiyayla bağlı misal nümunələrinə başlayalım. Bundan evvelki videomuzda biz bu mövzunun qısa nəzəriyyəsini sizlərə tanış etmişdim. İndi isə həmin mövzu ilə bağlı misal nümunələrinə başlayalım. İlk sualımız olsun belə. Demek bir restoranda olan 4 çeşit sulu yemek, 3 çeşit çorba ve 4 çeşit tatlı, 2 çeşit salata içerisinden her birinden bir dene seçilerek bir menü düzeltilecektir. Buna göre bu restoranda neçe farklı menü düzeltilebilir? Demek birinci 4 tane sulu yemekten her hansı birini 4 usulla seçebilirim. İş bitmeyip, çünkü ben bu 4 növ çeşitten istifade etmeliyim. Sulu yemek, çorba, tatlı ve salatadan. İş bitmeyip ve indi ise çorbanı 3 tane çorba növünden her hansı birini 3 sula seçebilirim. Yine iş bitmeyip ve tatlıların sayı 4 tanedir. Onlardan her hansı birini 4 sula seçebilirim. Ve nihayet iş bitir. Salatların içerisinden 2 tane salattan her hansı birini 2 sula seçebilirim. Ve vurma prinsipine göre bunları biz birbirine vurduk. Çünkü iş salatanı seçenden sonra kurtaracaktır. Yani dördüncü nəticə onu seçenden sonra iş bitecektir. 24 vuraq, daha doğrusu 12 vuraq, 8'den camız 96 eləyəcəkdir. Birinci misalın cavabı 96 bebendi. İkinci misala bakalım. 4 nəfər aşağıda olan 5 tane stula eləşəcəkdir. Her stola bir nəfər oturmaq şərtilə. Bu oturma işlemi neçə fərqli şəkildə yapıla bilir, deyir. Adamları A, B, C, D kimi işarə eləsək, A adamı birinci, ikinci, üçüncü, dördüncü və beşinci stolların hər hansı birinə otura bilər. Yəni A adamı üçün 5 oturma şansı var. Məsələn, A adamı gedib dördüncü stolda oturdu. B adamı geriye kalan 4 tane stuldan her hansı birinde oturabilir. O zaman bir adam için 4 tane seçim var. Mesela bir adamı gelip birinci stulda oturdu. C adamı geriye kalan 3 tane stuldan her hansı birinde oturabilir. Yani C adam için 3 şans var. Mesela C adamı gelip 5. stulda oturdu. D adam isə geriyə qalan 2 dənə stuldan hər hansı birində otura bilər. Yəni D adamın 2 şansı var. O zaman vurma prinsipinə görə ortalarda vurma yazırıq. Çünki iş 4-cü nəfər oturandan sonra bitir. Ona görə biz demişdik ki, iş bitənə qədər ədədlər arasında vurma işarəsi işlənməlidir. 5, 4, 3, 2... 120 verir nəticə. Doğru cavabımız olacaqdır. A bəndi. Növbəti misalımıza baxalım. M nəfərin qatıldığı bir yarışda ilk 3 dərəcə, yəni ilk 3 yer 336 fərqli şəkildə müəyyənləşdirilmişdir. Buna görə deyir, yarışda neçə nəfər iştirak edir? M-i tapın. Tutaq ki, İdmançılar, gəlin işarələyin. İdmançı 1, idmançı 2, ikinci idmançı, üçüncü idmançı və nəhayət M-ci idmançı. Birinci, ikinci, üçüncü yerlər ümumilikdə 336 üsulla müəyyənləşdirilmişdir. Birinci yerə M nəfərdən hər hansı biri tuta bilər. Yəni birinci yerin sahibi M üsulla müəyyənləşə bilir. Artıq, məsələn, tutaq ki,
üçüncü idmançı birinci yere çıkmıştır. O zaman geriye kalan en minus bir nəfərdən hər hansı biri ikinci yere çıkabilir. Geri en minus bir nəfər kaldı. İkinci yere en minus bir nəfərdən hər hansı biri çıkabilir. Məsələn, eminci adam ikinci yere çıxdı. Və geriyə qalan, və deyirəm, diqqətli olun, və geriyə qalan en minus iki, artıq en minus iki nəfər qalıb geriyə. Üçüncü yeri en minus iki nəfərdən hər hansı biri tuta bilər. En minus iki üsulla. Və vurma prinsipinə görə en vuraq, en minus bir, vuraq, en minus iki. Bu ilk üç yeri en nəfərin tutma yeridir. Və bunların sayında misal bizə 336 vermişdir. M, M-1, M-2 artan, daha doğrusu azalan sırada düzülmüş 3 arzulaya dolduğuna görə 336 ədədini gəlin biz sadə vurğularına ayıraqın. 2-yə bölsəm 16, 168, 2-yə bölsəm 84, 2-yə bölsəm 42, 42 7-dir və 6-dır. Demək M vuraq M minus 1 vuraq M minus 2 bərabərdir. 2, 2, 2, 8 yazalım. 8 vuraq 7 vuraq 6. Buradan da M'in 8 olduğu aydındır. Demek ki yarışmaya 8 nəfər qatılıbmış. Növbəti misalımıza baxalım. Aşağıdakı şəkildə hər bir ox ABC kəndləri arasında bir yolu və bu yolun güzərgahını göstərməkdədir. Buna görə A kəndindən C kəndinə gedib təkrar A kəndinə dönəcək bir nəfər gedişdə mavi yolu, dönüşdə isə qırmızı yolu istifadə etməmək şərti ilə neçə fərqli şəkildə gedib dönə bilər. Demək A-dan C-yə geçecek, gedəndə C-nin mavi yolu istifadə etməyəcək. Qaydanda isə qırmızı yolu istifadə etməyəcək. Əvvəlcə A-dan C-yə gedək. Bilirsiniz ki, iş A-da bitəcək. A-dan B-yə gələcəm. B-dən C-yə gələcəm. C-dən B-yə gələcəm. Və B-dən də A-ya gələcəm. İş harada bitəcək? A-da bitəcəkdir. Və biz dedik ki, iş harada bitirsə, vurma prinsipidir. Və hər iki ədəd arasında vurma işarəsi yazmaq lazım. Əvvəlcə A-dan B-yə. A'dan B'yə gedəndə mavi yolu istifadə edə bilmərəm. Gedişdə mavi yolu istifadə etməməlisən. Gedişdə, dönüşdə istifadə edəcəm mavi yolu, amma gedəndə istifadə etməyəcəm. O zaman A'dan B'yə 3 yolla gedə bilərəm və B'dən C'yə də 3 dənə yolla gedə bilərəm. Çünki mən qırmızı yolda istifadə edəcəm B'dən C'yə gedəndə. Çünki mən qırmızı yolu dönüşdə istifadə etməyəcəm. O zaman B'dən C'yə də 3 yolla gedə bilərəm və artıq C-dən B-yə qayıdıram. C-dən B-yə qayıdana dönüşdə qırmızı yolu istifadə etməyəcəm. O zaman mənim iki şansım var dönüşdə C-dən B-yə qayıtmağım. Və B-dən A-ya, B-dən A-ya gedəndə artıq mavi yolu istifadə edə bilərəm. Çünki mavi yolu yalnız gedişdə istifadə edə bilməzdim. Qayıdanda mavi yolu istifadə edirəm. B-dən A-ya görürüz ki, 4 dənə üsulla qayıda bilərəm. Başqa üsulə 9 vuraq 8 camımız nə eləyəcəkdir? 72 eləyəcəkdir. Doğru camımız oldu C bəndi. Hər biri 5 cavab variantından ibarət olan 10 suallıq bir sınaqda ardıcıl 2 sualın cavabı eyni olmayacaq şəkildə bir cavab düzəldilir. Cavab anahtarı düzəldilir. Buna görə bu düzəldilmə prosesi neçə fərqli şəkildə ola bilər. Demək, mənim əlimdə 5 dənə, daha doğrusu 10 dənə sualım var. Birinci sual, ikinci sual, dördüncü sual və nəhayət 10-cu sual. Və bilirsiniz ki, hər bir testin də 5 cavab variantı var. Hər bir testin də 5 cavab variantı var. Və s. Bunu da qeyd edən eyib yox, vaxtımıza gedir. Amma burada bir dənə önəmli bir cümlə var. Nədir o? Ardıcıl 2
sualın cevabı eyni olmayacak. Yani ben birinci sualın cevabına B yazmışamsa ikinci sualın cevabı B olabilmez. Mesela S'yi götürürüm. O zaman üçüncü sualın cevabı da S olabilmez. Üçüncü sualın cevabı artık B olabilir. Mesela üçüncü sualın cevabına B yazabilirim. B de yazabilirim, D de yazabilirim, Y de yazabilirim, A da yazabilirim. Eğer birinci sualın cevabına B götürmüşümse ikinci sualın cevabını B götüremezdim. Ne götürebilirdim? S, A, D, Y götürebilirdim. Yani dikkatle baksanız birincinden sonra bütün testlerin cevap varyantı için 4 seçim olacaktır. Tekrarla. Birinci testin cevabını müəyyənləşdirmək istəyirəm. Keyfim istəyir A'ya yazabilirim. Keyfim istəyir B'ye, S'ye, D'ye veya Y'ye. Yani birinci testin cevabı neyse onu 5 tane varyanttan birine yazabilirim. 5 üsulla. Ve iş bitmeyip. Mesela tutak ki B bendi. B bendi. Birinci testin cevabı oldu. O zaman ben ikinci testin cevabında artık B bendini istifade edebilmem. Çünkü yazıp ki ardıcıl iki sualın cevabı eyni olmayacak. O zaman A, S, D, Y. 4 tane üsuldan, 4 tane varyanttan birine cevabımı yerleştirebilirim. Yani 4 üsulla. Mesela ikinci testimin cevabı tak ki Y bendini müəyyənləşdirdim. Artık üçüncü testin cevabı Y bendi olabilmez. Ama B olabilir. Yani birincinde koyduğum B'ni üçüncü testte de B bendi yazabilirim. Çünkü yalnızdır ardıcıl iki sual cevabı eyni olmaz. O zaman üçüncü testte de dikkatle baksanız 4 tane seçim var. 4 taneden birine yerleştirebilirim. Gelin burada yazalım. Mesela 4. testin cevabın artık ben Y mesela 3. testin cevabın mesela A seçtim. O zaman 4. testin cevabını A seçebilmem. B, S, D, Y seçebilirim. Yani 4 tane de hal burada var. Ve nihayet 10. testin cevabında da 4 tane üsul olacaktır. Ve cevabımız 5 vurak. Bu dörtlerin sayı ne kadardır? Yalnız birinci testi düzelden de ben cevabım 5 üsulla təyin edebilirdim. İkinciden başlayarak 10. da daxil olmaqla, yani növbəti 9 testte her birinin 4 cevap variantı olabilir. O da ki 5 vurak 4'sü 9 olacaktır. Doğru cevabımız oldu. Y bendi. Növbəti misalımıza bakalım. Aşağıda verilen özdəş Azərbaycan dilinə tərcümədə eyni deməkdir. Aşağıda verilen eyni 5, yəni tamamilə eyni 5 kartdan ikisinin üzərinə 1, ikisinin üzərinə 2 və birinin də üzərinə 3 yazılmışdır gördüyünüz qədərlə. Buna görə bu kartlar yan-yana neçə fərqli şəkildə sıralanabilirler, düzülebilirler, yan yana koyulabilirler. Başka türlü misal kısası demek istiyor ki 1, 1, 2, 2, 3 rəqəmlərindən ibarət neçə 5 rəqəmli ədəd yaza bilərik. Diqqətlə baxsanız bu ədədin rəqəmlərindən bəzilər təkrarlanır. Əgər 5 tane rəqəmi 5 ile müxtəlif olsaydı, biz əvvəlki videomuzda dedik ki, n fərqli element bir sıraya n faktorial şəkildə düzülə Ama burada eğer elementlerin hamısı farklı olsaydı, 5 tane element hamısı farklı olsaydı, 5 faktör olacaktı cevabımız. Lakin böleceğim. Niye? Çünkü ben bu birden bu birin yerini değiştirende yeni bir adet yaratmıram. Veya bu ikiyle bu ikinin yerini değiştirende yeni bir adet yaratmıram. O zaman tekrarlanan adetlerin sayının faktoriyalları hasıline bölmek lazımdır. Tekrarlanan ədədlərin sayının faktoriyalları hasılına bölmək lazımdır. Birlərin sayı 2-dəndir, 2 faktoriyla böləcəm. Vuraq, ikilərin de sayı 2-dəndir, 2 faktoriyla böləcəm. 120 bölək 4 camımız ne eləyəcəkdir? 30 eləyəcəkdir. Doğru camımız oldu deməndir. Növbəti sualımız. Aşağıda yan-yana olan 5 fərqli poç qutusu yani verilmiştir. A, B, C, D, Y poç qutusudur. Buna göre 3 farklı mektup bu 5 posta kutusuna A kutusuna bir mektup gelmek şartıyla neçe farklı şekilde atılabilir? Demek yalnız ve yalnız A kutusuna bir tane mektup atacağım. Diğer
qutulara 3 dənə, 4 dənə məktubu və s. ata bilərəm. 2 dənə məktub və s. ata bilərəm. Gəlin məktubları nömrələyək. Birinci məktub, ikinci məktub, üçüncü məktub. Mən A qutusuna bu gördüyünüz məktublardan hər hansı birini ata bilərəm. Yəni A məktubuna bu A məktubuna bu daha doğrusu A qutusuna bu məktublar atılması 3 yolla baş verəcək. Məsələn, birinci məktubu A qutusuna atdımsa, A qutusuna başqa heç nə ata bilmərəm mən. O zaman ikinci məktubu B, S, D, Y qutularından hər hansı birinə dördüsülü ata bilərəm. Məsələn, ikinci məktubu Y qutusuna atdım. Üçüncü məktubu bəzilərdir Y-yə ata bilmərək. Mən, misal demir ki, hər qutuya ən çox bir məktub ata bilərsin. Üçüncü məktubu da üçüncü məktubda geriyə qalan B, S, D, Y qutularının hər hansı birini ata bilərəm dörd üsulla. Başqa sözlə cavabımız nə eləyəcəkdir? 48. Təkrarlayım. Birinci qutuya 3 dənə məktub yox, 1 dənə məktub atmaq lazımdır. M1-i də, M2-ni də, M3-ü də ayrı-ayrı şərtlər daxilində A qutusuna ata bilərəm. Yəni A qutusuna 3 dənə məktubdan hər hansı birini 3 üsulla ata bilərəm. Geriyə qalan ikinci məktubu, artıq A qutusuna bir məktub attım. Geriyə qalan ikinci məktubu, geriyə qalan 4 dənə qutudan birini ata bilərəm və iş bitməyib. Geriyə qalan üçüncü məktubu da, axırıncı məktubda geriyə qalan 4 dənə qutudan, yenə 4 dənə qutudan birini ata bilərəm dörd üsulla. Və iş üçüncü məktubu atandan sonra qutaracağına görə ədədlər arasında vurma məlumdan istifadə elədik vurma prinsipinə görə. Cavabımız olacaq 48 A bəndi. 1, 2, 3, 4, 5, 6 nömrəli 6 bölmə və 7 rəng boyası bulunan bir boyacı tərəfindən boyanacaqdır. Gördüyünüz şəkildə 6 dənə boşluğum var və bu boşluq 7 dənə rəng tərəfi, əlində 7 dənə rəng boyası olan bir nəfər tərəfindən boyanacaqdır. 5-ci və 6-cı nömrəli bölmələr eyni rəng olacaq. Baxın, buradakı rəng nədirsə, buradakı rəng də eyni olacaq. Çox önəmli bir cümlədir bu. Yəni, mən bura 7 dənə rəngdən birini seçəcəmsə, artıq bura seçim etməyəcəm. Çünki bu rənglə bu rəng eyni rəng olmalıdır. Çox diqqətli olmalıyıq burada. Bir də başqa nə şərt var? Digər bölmələr 5 və 6 nömrəli bölmələrdən və bir-birlərindən də fərqlidir. Gəlin rəngləri adlandıraq. 7 dənə rəngim var. Məsələn, A, B, S, D, Y, F, 6-sını yazıq, bir də H. 7 dənə rəngim var əlində. Əvvəlcə 5 və 6 nömrəli qutuları rəngləyək. Amma diqqətli olmaq, 5 və 6 nömrəli qutular eyni rəngdə olmalıdır. 5 nömrəli qutunu 7 dənə rəngdən hər hansı biri ilə 7 üsulla rəngləyə bilərəm. 7 vuraq. Və 6-cı qutunu isə axı, buradakı rənglə buradakı rəng eynidir. Artıq da seçim eləməyəcəm. Bura hansı rəngi istifadə edirəmsə, 6-cı qutuya da həmən rəngi istifadə edəcəm. O zaman 6-cı qutunun rənglənməsi bir üsulla baş verəcəkdir. Təkrarlayım. 5-ci qutunun əlimdə olan 7 dənə rəngdən hər hansı birlə istifadə edib rəngləyəcəm. 6-cı qutuya keçəndə isə seçim etməyəcəm. Çünki 6-cı qutu ilə 5-ci qutunun rəngi eynidir. Yəni burada bir üsul var. Artıq məsələn F rəngindən istifadə etdim 5-ci və 6-cı qutuları rəhləmək üçün. Məsəl üçün deyirəm. Keçək 1-ci qutuya. 1-ci qutuya geriyə qalan 6 dənə rəngdən hər hansı birinə istifadə etmək 6 üsulla rəhləyə bilərəm və diqqətlə baxın, bir-birlərindən fərqli olmalıdır. Məsələn, A-nı götürdüm 1-ci qutu ilə rəhlədim. 2-ci qutunu geriyə qalan B, S, D, Y, H rənglərdən hər hansı birinə rəngləyə bilərəm 5 üsulla və nəhayət 4 üsulla və nəhayət 3 üsulla. Demək 6 vuraq 5 vuraq 4 vuraq 3 vuraq 7 vuraq 1. Bu birə diqqət edin. Çünki 5 və 6 nömrəli rənglər xanaların rəngləri eyni olmalıdır. Cavabımız nə eləyir? 30 buradan 84 buradan 4 0 2 23 24 25 2500 20. Doğru cavabımız oldu. A bəndi.
Növbəti misal. Aşağıda ABCD kentler arasında olan yollar ve bu yolları oklar yardımıyla gösterilmiştir. Oldu. Buna göre S kəndindən D kəndinə her bir yolu en çok bir defa istifadə etməklə neçə farklı şekilde getmək olar? Tekrarlayaq. Biz S'dən D'ye getməliyik. S'dən D'ye dikkatle baksanız, S-D yolunu istifadə etməklə getmək olar. Baxın, S'dən D'ye, məhz S ile D kentlerinden istifadə etməklə getmək istəyirəm. Bu neçə yoldur? 3 yol. Veya mən S'dən D'ye, baxın, S-A-D marşrutu üzrə, trayektoriyası üzrə də gedə bilərəm. S-A-D trayektoriyası üzrə gedə bilərəm. O zaman S-dən D-yə bu trayektoriya gedirəmsə, artıq A yolundan, A kəndindən keçdiyimizə görə mütləq burada vurma prinsipindən istifadə edəcəyik. S-dən A-ya gördüyünüz qədər 3 üsulla gələcəm və A-dan D-yə də 1 üsulla gələcəm. 3 dənə də yol budur. 3 yol, yəni 3 üsul əslində. Gəl, yol yox, üsul yazaq bura. Və nəhayət, mən S-dən D-yə S-A-B-D trayektoriyası üzrə də gedə bilərəm. S-A-B-D trayektoriyası üzrə də gedə bilərəm. Yəni, baxın, belə gedəcəm, belə gedəcəm, belə gələcəm. S-dən D-yə S-A-B-D trayektoriyası üzrə. Və mən S-dən D-yə gedəndə A və B kəndlərindən istifadə etdiyimə görə burada da mütləq vurma prinsipi istifadə edəcək və ya S-dən A-ya geçeceğim 3 üsulla, A-dan B-ye geçeceğim 3 üsulla, B-dən D-ye geçeceğim 2 yolla. Bu da olacaq 18 üsul. Demek ben S-dən D-ye direkt en kısa yolla 3 üsulla gedə bilərdim veya toplama demektir. S-A-D trayektoriyası üzrə də 3 üsulla gedə bilərəm veya S-A-B-D trayektoriyası üzrə 18 üsulla gedə bilərəm. Ümumiyyətlə, mən S-dən D-yə 24 hər hansı bir üsulla gedə bilərəm. 24 sayda hər hansı bir üsulla gedə bilərəm. Növbəti misalımız. A, 0, 2, 4, 5, 6, 7 çoxluğunun elementlərindən istifadə etməklə rəqəmləri fərqli 3 rəqəmli 5-ə tam bölünə bilən neçə ədəd yaza bilərik. Baxın, 3 dənə şərt var. Rəqəmləri fərqli olmalıdır, 3 rəqəmli olmalıdır və 5-ə tam bölünməlidir. Tərkibində 0-a 5 istifadə olunduğuna görə gəlin biz bunu 2 hala bölək. Tutaq ki, sonu 5-lə bitən hallar, bir də sonu 0-la bitən hallar. Çünki 5-ə tam bölünmək üçün sonu ya 0-la ya da 5-lə bitməlidir. Əvvəlcə sonu 5-lə bitən ədəd 3 rəqəmli ədədlərə baxaq. Sonu 5-lə bitən sonda bir dənə hal var. Rəqəmlər fərqlidir. Artıq mən 5-i ta təhlil yüzlər və onluqlu minlilər mərtəbəsində onluqlar və yüzlər mərtəbəsində istifadə edə bilmərəm. Başlığa 0 da yaza bilmərəm. O zaman mən birinci xaniyə 2 4 6 7 rəqəmlərindən hər hansı birini 4 üsulla yaza bilərəm. O zaman ikinci xaniyə, yəni onluqlar mərtəbəsinə artıq 0 da yaza bilərəm. 2, 4, 5, 6, 7 rəqəmlərdən hər hansı birini artıq yazmışdım mən. 5-i də yazmışam. O zaman ikinci xanaya, yəni onluqlar mərtəbəsinə də 0-lə daxil olmaqla 4 dənə rəqəm yaza bilərim. 4 vuraq, 4 vuraq 1, o da bərabərdir 16. Bu sonu 5-lə bitən, 3-ə bölünən, 5-ə bölünən 3 rəqəmli rəqəmləri təkrarlanmayan ədədlərin sayıdır. İndi isə sonu 0-lə bitən hallara baxaq. Çoxluğumuz 0, 2, 4, 5, 6, 7'dir. Sonu 0'dan bitirsə, sonda bir dənə hal var. Yəni 0'ı heç bir yerdə başqa istifadə etməyəcəm, çünki rəqəmlər fərqlidir. Birinci xaniya 2, 4, 5, 6, 7 rəqəmlərinə hər hansı birini yaza bilərəm 5 üsulla. 2, 4, 5, 6, 7 rəqəmlə hər hansı birini 5 üsulla yaza bilərəm. Məsələn, 7-ci rəqəmi yazdım. 7 rəqəmini yazdım. İkinci xaniyə, yəni onluqlar mərtəbəsində geriyə qalan 2, 4, 5, 6 rəqəmlərinə hər hansı birini 4 üsulla yaza bilərəm. Bu da vurma prinsipinə görə 5 vuraq, 4 vuraq, 1, 20'dir. Ümumilikdə sonu 0 veya 5 ilə bitən, yəni 5-ə bölünən rəqəmləri təkrarlanmayan 3 rəqəmli ədədlərin sayı 36 dənə olacaqdır. Doğru cavabımız oldu C bəndi.
0, 1, 2, 5, 6 çoxluğun elementlerinden istifadə edilerek yazıla biləcək 3 rəqəmli doğal sayılardan, yəni natural ətlərdən neçəsi 500-dən kiçikdir? Demek yine 3 rəqəmli ətlər yazmalıyam. Baxın, rəqəmlər haqqında heç bir məlumat yoxdur. Rəqəmlər təkrarlana bilər. 3 rəqəmli ətlər yazıram, amma ədədlərin 500-dən kiçik olmalı. 500-dən kiçik olmaq üçün qarşıya mən 0 yaza bilmərəm. 1 və 2 rəqəmlərindən hər hansı birini 2 üsulla yaza bilərəm. Artıq hər hansı birinin üstündən xətt çəkməyəcəm, çünki rəqəmlər təkrarlana bilər. Onluqlar mərtəbəsinə, yəni ikinci xanaya gördüyünüz 0, 1, 2, 5, 6 rəqəmlərindən hər hansı birini 5 üsulla yaza bilərəm. Təhlillər mərtəbəsinə də 0, 1, 2, 5, 6 rəqəmlərindən hər hansı birini 5 üsulla yaza bilərəm. Yəni 50 dənə ədəd yaza bilərəm ki, o ədədlər 500-dən kiçikdir və 3 rəqəmlidir. Məsələn, 120 ədədi. Məsələn, 256 ədədi. Məsələn, nə bilim, 250 ədədi və s. Bu ədədlərin sayı nə qədərdir? 50 dənədir. Doğru cavabımız oldu deyə bəndim. Üç, 3, 0, 2, 5 rəqəmli sayısının, ədədinin, rəqəmlərini yeri dəyişdirərək 5 rəqəmli, basamaq rəqəm deməkdir, 5 rəqəmli neçə fərqli ədəd yaza bilər? Diqqətlə baxsaz, 3, 3, 0, 2, 2 ədədinin rəqəmləri arasında təkrarlama baş vermişdir. Əgər bu ədəd hamısı bir-birindən fərqli olsaydı, bu ədədləri öz aralarında 5 faktorial şəkildə yer dəyişdirə bilərdik. Lakin, təkrarlanan ədədlərin, baxın bu 3 ilə bu 3-ün yerini dəyişəndə eyni ədəd alınacaq və ya bu 2 ilə bu 2-nin yerini dəyişəndə eyni ədəd alınacaq. Təkrarlanan rəqəmlərin saylarının faktorialları hasilinə bölmək lazımdır. Təkrarlanan rəqəmlərin saylarının faktorialları hasilinə bölmək lazımdır. 3-dən 2 dənə təkrarlanan 2 faktorial və 2-lərdən də 2 dənə təkrarlanan 2 faktorial. O deyilir 120 bölək 4, 30. Amma diqqət etmək lazımdır ki, bu 30 dənə ədəddən bəziləri 0 ilə başlayır. Məsələn, baxın, bu ədəd 0 ilə başlayır və bu ədəd 5 rəqəmli ədəd burada var, 30-un içərisində var. 0, 3, 2, 3, 2 ədədi 0 ilə başlayır. O ədəd də burada var. Amma 0 ilə başlayan ədəd 5 rəqəmli natural ədəd ola bilərmi? Xeyr. O zaman 0 ilə başlayan halları buradan çıxmaq lazımdır. Əslində bir-bir də yazıb da çıxa bilərsiniz, çünki çox az saydadır. Amma 0 ilə başlayan və bu rəqəmlərdən istifadə olunan görə neçə dənə 5 rəqəmli ədədimiz var? Əslində 0 ilə başlayan 5 rəqəmli ədəd yoxdur. Sanki 0 ilə başlayan 5 rəqəmli ədədlərin sayını axtarırıq. 0-ı sabitləyəcəyik yerinə, birinci mərtəbəyə və 3, 3, 2, 2. Biz bu rəqəmləri öz aralarına yer dəyişdirəcəyik. 0 birinci yerdə qaldı, 0 birinci yerdədir. 3, 3, 2, 2 rəqəmlərini öz aralarında dəyişdirək. 3, 3, 2, 2 rəqəmləri 4 dənədir, 4 faktorial bölək. 3-lərin sayı 2 dənədir, 2 faktorial. Vuraq 2-lərin sayı 2 dənədir, 2 faktorial. O deyilir 24 bölək 4, 6 dənə. Yəni 6 dənə ədəd var ki, baxın biz burada nümunə olaraq ikisini yazmışdıq. 6 dənə ədəd var ki, əslində ədəd deyil, bir sıra deyək. 6 dənə 5 rəqəmli sıra var ki, 0 ilə başlayır. O 5 rəqəmli ədəd olmadığına görə 30-dan çıxacağım 6-nı. 24 dənə ədəd var ki, bu rəqəmlərin kömək ilə yazılır. Növbəti misalımız. Aşağıda ikisi qırmızı, üçü bəyaz, ikisi mavi rəngli olan 7 köynək verilmişdir. Rəngləri eyni olan özdəş, özdəş nə deməkdir? Eyni olduğu bu 7 köynək yan-yana neçə fərqli şəkildə sıralana bilər. Əgər bu 7 köynəyin 7-si də bir-birindən fərqli olsaydı, 7 faktorial şəkildə sıralanardı. Amma mən bu qırmızıların yerini dəyişsəm, eyni görünüş alınacaq. Mən bu ağlardan hər hansı birinin yerini dəyişsəm, eyni görünüş alınacaq. Mən bu mavilərin yerini dəyişsəm, eyni görünüş alınacaq. O zaman qırmızı köynəklərin saylarının faktorialı 2 dənədir. 2 faktorial vuraq. Ağ köynəklərin saylarının faktorialı 3 faktorial vuraq. 2 faktorial nəticəni bölmək lazımdır. 7 faktorial
3 faktöriyel bırak 4, 5, 6, 7 demektir. 2 faktöriyel 2'dir. 3 faktöriyel 2 faktöriyel 2'dir. 3 faktöriyel x'lar gelir. 4 ile 2'ler x'lar gelir. 37'ye vuranda cevabımız ne eleyecektir? 210 eleyecektir. Doğru cevabımız oldu C bendi. Növbəti misalımız 1, 2, 3, 4, 5, 6 rəqəmlərini istifadə edərək rəqəmləri bir-birindən fərqli 4 basamaqlı, 4 rəqəmli saylar yazılır. Buna görə 3 və 4 rəqəmlərin yan-yana olduğu neçə ədəd yazıla bilər? Demək 4 rəqəmli ədədlər yazacağım mən. Ama 3 ve 4 yan yana olsun. Yani mesela 3 burada olsun, 4 de burada olsun. Yani 3 ve 4 burada olabilir veya 3 ve 4 ikinci ve üçüncü rəqəm yerlerde istifadə olunabilir veya 3 ve 4 son iki xanada istifadə olunabilir. 3 ve 4 evvelce ilk iki xanada olsun. Yani bir üsulla bunları düzebilirim. Rəqəmləri bir-birindən fərqli dediğine göre 3 ve 4'ü daha hiçbir yerde istifadə edə bilmərəm. 1, 2, 5, 6 rəqəmlərdən her hansı birini 3. xanaya 4 üsulla yaza bilərəm. Geriyə qalan 4. xanaya geriyə qalan 3 tane rəqəm qaldı artıq. 3 üsulla yaza bilərəm. 1 vuraq 1 vuraq 4 vuraq 3. Ama nəzərə alaq ki 3 ve 4 yan yana deyirsə, mən 34 ile de başlayan, 43 ile de başlayan 4 rəqəmli ədədlər yaza bilərəm. Məhz hər ikisində 3 ve 4 yan yanadır. Vuraq nə? 2 faktoriyala. Yəni 3 ve 4 yerini dəyişə bilər. Veya 3 ve 4'ü ikinci xanaya ve üçüncü xanaya yazıramsa bir üsuldur. Artık 3 ve 4'ü heç bir yerde istifadə edilmərəm. Birinci xanaya 1, 2, 5, 6 rəqəmli hər hansı birini 4 üsulla yaza bilərəm. Axırıncı xanaya da geriye kalan 3 tane rəqəmin her hansı birini 3 üsulla yazabilirim. 4 vurak 1 vurak 1 vurak 3 ama 3 ile 4 öz aralarında yer değişebilir 2 faktoriyal. Eyni qaydıyla da sonu 3 ve 4 ile biten 4 rəqəmli ədədlər 1 var, 1 hal burada var. Yani onlar seçilib. Birinci xanaya 1, 2, 5, 6 rəqəmlərin her hansı birini 4 üsulla yazabilirim. Ve ikinci xanaya da geriye kalan 3 tane rəqəmlərin her hansı birini 3 üsulla yazabilirim. 4 vurak 3 vurak 1 vurak 1 ama yadımda salak ki, burada 3 ile 4 öz aralarında yer değişir. Yani sonu 34 ile ve sonu 43 ile kurtaran 4 rəqəmli ədədlər yazabilirim. Vuraq 2 faktoriyal. Nəticəmiz ne eləyəcəkdir? Bunun nəticəsi 12, 24 bu eləyəcəkdir. Təbii ki, hamısını da 24 eləyəcəkdir. 24, 24. Ümumiyyətlə, birini tapıb nəticəni 3'e vurmaq lazım idi ilk baştan. Cavabımız olacaqdır 72. Növbəti misalımız. Bir öğretmen bir şifre düzeltmek istiyor. Bu şifre 5 tane harf ve 4 tane rəqəm içerisinden uygun olarak sırasıyla ne demektir? Uygun olarak 3 ve 2 denesi seçilerek düzeltilecektir. Demek benim elimde 5 tane harfim var. Ve 4 tane de rəqəmim var. Mən şifre düzeltmeliyim. Diqqətlə bakın, şifrelerim 5 tane olmalıdır. Ama benim şifremde 3 tane 3 tane hərf olmalıdır. 2 tane de rəqəm olmalıdır. 5 tane hərfdən 3'ünü seçmeliyim. Kombinizon 5'ten 3 ve iş bitmeyip 4 tane rəqəmdən de ikisini seçməliyəm. Vuraq kombinizon 4'ten 2. Lakin iş bitməyib, yenə görək məsələ nə deyir? Son 2 basamaqda, yəni son 2 rəqəmdə hərf olan bu şifre neçə fərqli şəkildə düzəldilə bilər? Məsələn, baxın bir şifre düzəldən son 2 son ikisində hərf olsun. Təbii ki 3 tane hərf, 2 tane rəqəm olmalı. Məsələn 5 A 7 B'si. Diqqətlə baxın. Sonu 2 dənə hərfdir. 3 dənə hərfim var. Sonunda 2 dənə hərf olmam. Məsələn başqa nə yaza bilərəm? 8 7 M N K.
sonunda 2 tane hərf var, 3 tane hərf ve 2 tane rəqəmdən ibarət bir şifrədir. Demek ki, mən 5-ci ve 4-cü ve 5-ci yerlerde hərfdən istifadə etməliyim. Ta ki, hərflərim ABC'dir, elimde olan hərflər. 5 tane hərfdən 3-ünü seçdim. Məsələn, ABC'ni seçmişəm. 4 tane rəqəmdən de ikisini seçmişəm. Məsələn, elimdə 5 ve 6 rəqəmlər var. Yenə deyirəm, xüsus olarak deyirəm bunu. Mən 4-cü xanıya ABC hərflərindən hər hansı birini 3 sula yaza bilərəm. 5-ci xanıya geriyə qalan artıq A'nı yazdımsa, geriyə qalan 2 dənə hərfdən hər hansı birini yaza bilərəm 2 sula. Bir dənə hərfim qaldı. Bir dənə hərfimi də 1-ci xanıya da birinci yerə də, ikinci yerə də, üçüncü yerə də 3 sulla yaza bilərəm. Demək 3 vuraq 2 vuraq 3. Məsələn, hərfimi bura yazdım. Məsələn, bura bir hərf yazdım. Qaldı 5 və 6 rəqəmlərini, yəni 2 rəqəmi geriyə qalan 2 xanaya yerləşdirmək. Məsələn, 5-i burada yerləşdirə bilərəm, burada yerləşdirə bilərəm 2 sulla və yeriye kalan da bir sonuncu rəqəmdə bir dənə yerə yerləşdirə bilərəm. Demək nə edik? 5 dənə hərfdən 3-ünü seçdim əvvəlcə, 4 dənə rəqəmdən 2-sini seçdim və onları yerləşdirdim 5 xanalı şifrə düzəltmək istəyirəm. Son ikisi hərf olmalıdır mütləq şəkildə. Təbii ki bir dənə də hərfim geriyə qalan 3 dənə yerdən birini ola bilər və qarşıdakı 2 dənə boşluqda mütləq rəqəm olmalıdır. O da bu üsulla düzəldilə bilər. Kamizon 5-dən 3-ün cavabı 10-dur. Kamizon 4-dən 2-nin də cavabı 6-dır. 3-ü 2-yə vuranda 6 eləyir. 3-ü 2-yə vuranda 6 eləyir. 216, 0, 2160 doğru cavabımız oldu deməndi. Növbəti misalımıza baxaq. 3, 4, 5, 6, 7 çoxluğun elementleri aşağıda yan-yana olan 7 çember içerisinde her çemberde bir sayı olacak biçimde dağıtılır. Çemberler içinde bulunan sayıların soldan sağa doğru okunuşu ile oluşan 7 basamaklı sayı, sağdan sola doğru okunuşu ile oluşan 7 basamaklı sayıya beraberdir. Aslında belə ədədlərə palindrom ədədlər deyirlər. Məsələn, baxın, bu ədədlərdən birini yazaq bu rəqəmlərin kömək ilə. Məsələn, baxın, 3, 4, 5, 7, baxın, soldan və sağdan oxunuşu eyni olmalıdır. O zaman 7 ortada qalıbsa 5, 4, 3 belə yazmalıyam. Və ya başqa nə yaza bilərəm? 3, 3, 5, 4, baxın, 4 ortada sabitlədimsə 5, 3, 3 ilə qutara bilər. Baxın, bu ədədin soldan və sağdan yazılışı eynidir. Demek mütləq biz əvvəlcə ortadakı xananı seçməliyik. Ortadakı xana əlimdə olan 5 tane rəqəmdən hər hansı birində 5 üsulla seçilə bilər. Bura 3, 4, 5, 6, 7 rəqəmdən hər hansı birini yaza bilərəm. Diqqətlə baxsaz, ilk 3 rəqəm nədirsə, son 3 rəqəmini artıq seçməyə ehtiyac qalmayacaqdır. Çünki ilk 3 rəqəmlə son 3 rəqəm eynidir. Axı soldan və sağdan oxunuşları misal deyir, eyni olmalıdır. Yəni mən ilk 3 rəqəmi seçirəmsə, artıq son 3 rəqəmi seçməyə ehtiyacı yoxdur, çünki artıq onlar seçilib. İlk 3 rəqəmi neçə üsulla seçə bilərəm? Misalın demir, rəqəmləri fərqli olsun. O zaman 1-ci xanaya da 5 dənə rəqəmdən hər hansı birini seçə bilərəm. 2-ci xanaya da 5 dənə rəqəmdən hər hansı birini seçə bilərəm. 3-cü xanaya da 5 dənə rəqəmdən hər hansı birini seçə bilərəm. Artıq son 3 xana isə bunlara uyğun olaraq seçiləcəkdir deyə onların seçim şansı bir dənədir. Başqa olsa nəticəmiz 5 vuraq 5 vuraq 5 vuraq 5 vuraq 1 vuraq 1 vuraq 1, o da 625 eləyəcəkdir. Təkrar eləm, əvvəlcə ortadakı xananı seçməliyəm. 3, 4, 5, 6, 7 rəqəmdən hər hansı birini 5 sula seçirəm. Sonra isə ilk 3 rəqəmi seçəcəm. Amma son 3 rəqəmi seçməyəcəm, çünki seçilmişlərin son 3 rəqəm ilə ilk 3 rəqəmdən hər hansı biri olacaqdır. Eynisi olacaqdır daha doğrusu. İlk 3 rəqəmdə rəqəmlər təkrarlana bilər deyə, çünki məsələn heç bir yerində yazmıyım ki, rəqəmlər fərqli olsun. Məsələn, baxın bu ədədimizə rəqəmlər təkrarlanıb.
İlk 3 kanalı da 5-5-5 usulla yani seçebilirim. Növbəti misalımıza bakalım. Bir, iki, üç, dört, beş çoxluğun elementlerinden istifadə edilir. Beş rəqəmləri fərqli. Sayılar sırasıyla aşağıdaki qutulara soldan sağa doğru artacak biçimde yazılır. Evvelce misal sağ olsun öz də verib neçə dənə qutudur? 120 dənə qutudur. Çünki mən bu ədədlərin köməklə rəqəmləri fərqli 5, 4, 3, 2, 1. 5 vuraq, 4 vuraq, 3 vuraq, 2 vuraq, 1. 120 dənə ədəd yaza bilərəm. Ve bu 120 ədədin hər birini bu qutulara atacağım. Bu 120 ədəddən neçəsi 1 ilə başlayır? 120'ni 5'e bölsem, 24 tanesi 1 ile başlayır. 24 tanesi, 24 tanesi 1 ile başlayır. 24 tanesi 2 ile başlayır. 24 tanesi 3 ile başlayır. 24 tanesi 4 ile başlayır. Ve 24 tanesi de 5 ile başlayır. Buna dikkat etmek lazım. Sade bir şeydir. Mən 1, 2, 3, 4, 5 rəqəmlərin köməyi ilə 120 ədəd yazıram. Bu 120 ədəddən 1 ilə başlayanların sayı 125'e bölərək tapa bilərsiniz. Ya da ki, biri sabitlirəm yerine geriye kalan 2, 3, 4, 5 rəqəmlərini öz aralarında 4 faktoriyel şekilde yer değiştirirəm. 24 dənə yaza bilərəm. Nəhayət. Nə deyir misalda? Buna göre, məsələn, baxın, öz də deyir ki, misalda soldan sağa doğru artacak şekilde düzülüb. Her kutuya bir tane 5 rəqəmli ədəd yazacağım. Artan sırada düzüləcək. Məsələn, ilk kutuya hansı 5 rəqəmli ədəd gələcək? Ən kiçik 5 rəqəmli 1200, 12345. İkinci kutuya hansı ədəd gələcək? Bundan sonra ədəd hansı ədəddir? Bu rəqəmlərin köməklə 1, 2, 3-ü saxlayıram yerində 54'tür. Məsələn, bundan sonra hansı ədəd gəlir? 1, 2-ni saxlayıram yerində 4, 35 gəlir. Vesaire. Məsələn, 120-ci yerdə hansı ədəd durur? 120-ci yerdə ən böyük ədəd durur. 54.321. Amma misal deyir ki, 2121.345 ədədinin olduğu xana ilə 45.321 ədədinin olduğu qutuların, xanaların, qutuların nömrələrinin cəmini tapın. 21.345 ədədi diqqətlə baxsaq, 2 ilə başlayan ən kiçik ədəddir. Bu rəqəmlərin köməklə düzülən və 2 ilə başlayan ən kiçik ədəddir. O zaman 1 ilə başlayan ən kiçik ədəd 12.345-dirsə, birinci yerdə dayanıb, 1 ilə başlayan ən böyük ədəd hansı olacaqdır? 1, 5, 4, 3, 2, 1 ədədi olacaqdır. 1 yox, 1-i səhv yazdıq. Bu da 24-cü yerdə dayanan 1 ilə başlayan ədəddir. O zaman bundan sonra gələn ilk ədəd 2 ilə başlayan ən kiçik ədəddir. 2100, daha doğrusu 21.345 ədədi. Bu neçənci yerdə dayanacaqdır? 25-ci yerdə dayanacaqdır. 45.321 ədədi də 4 ilə başlayan ən böyük ədəd olduğunu görürsüz. 4 ilə başlayan ədədlərin sayı neçə dənədir? 24 dənədir. 4 ilə başlayan sonuncu ədəd, baxın diqqətlə bura, 4 ilə başlayan sonuncu ədəd neçənci yerdə dayanan ədəddir? 24 plus 24 plus 24 plus 24. 96-cı yerdə dayanan ədəd 4 ilə başlayan, 4 ilə başlayan ən kiçik ədəddir ki, 96-cı yerdə dayanır. O zaman 2 ilə başlayan ən kiçik ədəd, yəni 21.345 ədədi 25-ci qutudadır. 4 ilə başlayan ən böyük ədəd, yəni 45.321 ədədi 96 nömrəli qutudadır. Misaldır ki, o nömrəli qutuların nömrələrinin cəmini tapın. Camımız nə eləyəcəkdir? 121 eləyəcəkdir, səhv eləmirəmsə, yebəndi camımız. Növbəti misalımıza baxaqın. 1, 2, 3, 4, 5 çoxluğun elementlerinden istifadə edərək yazıla biləcək 3 rəqəmi doğal saylardan, yəni natural ədədlərdən neçəsində ən az 2 rəqəm eynidir? Elə bir ədəd yazaq ki, ən az 2 rəqəm eynidir. Yəni 3 rəqəmi də eyni ola bilər. O zaman mənə rəqəmləri müxtəlif ədədlər lazım deyil.
Mənə 123 lazım deyil. Mənə 234 lazım deyil. Mənə 125 lazım deyil. O zaman gəlin yazılabilecek bütün 3 rəqəmiyyətlərin sayından neçə dənə 3 rəqəmiyyət yaza bilərəm? 5 dənə rəqəmin köməkləri. Rəqəmlərin təkrarlana bilər. Heç bir yerdə yazılabilecek bütün 3 rəqəmiyyətlərin sayı rəqəmlər təkrarlanmaq şərtlə 125 dənədir. Bunların içərisindən rəqəmləri fərqli 3 rəqəmiyyətlərin sayını atsam, rəqəmləri fərqli neçə dənə 3 rəqəmiyyət var? Birinci xanaya 5 dənə gələ bilər, ikinci xanaya 4 dənə, üçüncü xanaya da 3 dənə. Rəqəmləri fərqli 60 dənə 3 rəqəmiyyət yaza bilərəm. O zaman bütün ədədlərin sayından rəqəmləri fərqli 60 dənə ədədin 3 rəqəmiyyətlərin sayını çıxsam, geriyə 65 dənə 3 rəqəmiyyət var ki, bu 3 rəqəmlərin ən azı 2 dənə rəqəmi eynidir. Yəni 2 dənə rəqəmi də eyni ola bilər, 3 dənə rəqəmi də eyni ola bilər. 65 dənə ədəddə ən azı 2 rəqəm eynidir. Neynədik? Bütün 3 rəqəmli ədədlərin sayından rəqəmlərin müxtəlif olan 3 rəqəmli ədədlərin sayını çıxdıq. Təbii ki, bu rəqəmlərin köməyi ilə yazıla bilənlərdən söhbət gedir. Növbəti misalımız 1, 2, 3, 4, 5, 6 rəqəmlərindən istifadə edərək 3 basamaqlı, yəni 3 rəqəmli natural ədədlərin neçəsində 3 rəqəmi var? Neçəsində 3 rəqəmi var? O zaman 3 rəqəmi bir rəqəmdə də istifadə oluna bilər, 2 yerdə də 3 rəqəmi istifadə oluna bilər, 3 yerdə də 3 rəqəmi istifadə oluna bilər. Gəlin bunların sayını tapsam çox çətin olacaqdır. Çünki gərək biz onları ayrı-ayrı hissələrə bölək. O zaman gəlin neyin? Gəlin biz bütün halların sayından, baxın bu rəqəmlərin köməyi ilə yazıla biləcək 3 rəqəmli ədədlərin sayı nə qədərdir? 6, 6, 6. Birinci xaniyə də hər hansı 6 rəqəmdən birini yazıla bilər. Çünki rəqəmlər fərqli sözdə heç arada yoxdur. İkinci xaniyə də, üçüncü xaniyə də 6 haldan hər hansı biri yazıla bilər. Yəni 216 dənə 3 rəqəmli ədəd yaza bilərəm bu rəqəmlərin köməklə. Amma bu 216 ədədin içərisində elə ədədlər var ki, heç tərkimdə 3 yoxdur. Məsələn, baxın 124 ədədin tərkimində 3 yoxdur. Məsələn, baxın 456 ədədin tərkibində 3 yoxdur. Amma misal deyir ki, mənə elə ədədlərin sayını tap ki, orada 3 rəqəmi olsun. O zaman nə edəyin? Gəlin yenə 3 rəqəmli ədədlərin sayını tapağın, tərkibində 3 olmasın. Elə 3 rəqəmli ədədlərin sayını tapağın ki, tərkibində 3 olmasın. Tərkibində 3 olmayan 3 rəqəmli ədədlərin sayı neçə dənədir? Birinci xaniyə 5 dənə ədəd yaza bilərəm. 3 artıq istifadə etməyəcəm. İkinci xaniyədə 5 dənə, üçüncü xaniyədə 5 dənə rəqəm yaza bilərəm. Yəni 125 dənə ədəd yaza bilərəm ki, 1, 2, 4, 5, 6 rəqəmlərdən istifadə edərək bu ədədlərin heç birində 3 yoxdur. Bütün ədədlərin sayından tərkibində 3 olmayan ədədlərin sayını çıxsam, 91 dənə ədəddə 3 rəqəmli ədəddə mütləq şəkildə 3 rəqəmi olacaqdır. Yəni ən azı biri 3 olan, bir yerində 3 olan, hər hansı bir mərtəbəsində 3 olan 3 rəqəmli ədəd vardır. 91 dənə ədəd. Doğru cavabımız oldu B-bəndi. ABCDEF çoxluğun elementlərindən bir dəfə istifadə etməklə. Bir dəfə istifadə etmək o deməkdir ki, rəqəmlər təkrarlanmır. Yəni rəqəmlər demək elə fərqli söz yazacaq, çünki rəqəm yox burada, hərfdir. 5 hərfli kəlmələr yazılır. Buna görə ba hecası ilə başlayan neçə kəlmə yazıla bilər? Məsələn bir kəlmə ba ilə başlayan ba s d e yaza bilərəm. 5 hərfli olmalıdır. Ba ilə başlayan b a d y f yaza bilərəm. Nə ba ilə başlayan b a s d F yaza bilərəm və s. Misal deyir ki, ba ilə başlayan neçə dənə hərf var? 5 hərfli kəlmələr düzəltməlim ba ilə başlamalıdır. Yəni birinci yerdə mütləq ba durmalıdır, ikinci yerdə birinci yerdə B durmalıdır, ikinci yerdə A durmalıdır. Yəni ba və A seçilib bir üsulla. Geriyə S, D, Y, F 4 dənə rəqəmi mən hara yerləşdirməliyəm? 3 dənə yerlə yerləşdirməliyəm. 3-cü xanaya 4 dənə rəqəmdən hər hansı 4 tərəfdən hər hansı birini 4 üsulla yerləşdirə bilərəm. Rəqəmlər fərqli olduğuna görə 4-cü xaniyə, növbəti xaniyə geriyə qalan 3 dənə rəqəmdən, 3 dənə hərfdən hər hansı birini 3 üsulla yerləşdirə bilərəm və axırıncı xaniyə də geriyə qalan 2 dənə hərfdən hər hansı birini 2 üsulla yerləşdirə bilərəm.
Belə bağla başlayan halların sayı ne kadar olacaktır? 24 tane olacaktır. Başka sözlə bağını saxlayıb yerinde biz S, D, Y, F hərflərindən istənilən üçünü, yəni permütasiya 4'dən 3 deməkdəsində bu 4 vuraq 3 vuraq 2 şəkildə yer dəyişməsi ilə bağla başlayan hərflərin sayını tapa bilərik. Doğru cavabımız oldu C bəndi. Növbəti misalımıza bakalım. Aşağıda her barmağında bir üzlük olan oyanın sağ eli göstərilmişdir. Sağ əlində barmaqları soldan sağa doğru, soldan sağa doğru qalınlaşmadır, qalınlaşmaqdadır. Görürüz ki, getdikcə barmaqlar qalınlaşır. Hər bir barmaqdaki üzlük özündən incə olan barmağa takıla bilər. Məsələn, baxın, 4 nömrəli barmağa bu üzlüyü takıramsa, bu üzlüyü 5 nömrəli barmağa da taka bilərəm. Veya 2 nömrəli barmağa taktığım üzüğü 2 nömrə ilə yanaşı 3'e de, 4'e de, 5'e de taka bilərəm. Çünkü bu kalın barmağa taplıqsa, özündən nazik, ince barmaqlar takıla bilər. Her barmağa istənilən sayda yüzlük taka bilən oya bu 5 yüzüğü kaç farklı şekilde taka bilər? O zaman birinci barmağını taktığı üzüğü ikinci barmağa da, üçüncü ve dördüncü, beşinci barmağa taka bilər. Çünkü bu en geniş barmaqdır. Birinci barmağa takılan üzüğü diğer nömrəli barmaqlar da, yəni 5 barmağının her hansı birine 5 türlü taka bilər. Ve ikinci barmağa taktığı üzüğü ikinci ve ikinci barmaqla yanaşı 3, 4, 5. nömrəli barmaqlara, bak bunlara da taka bilər, 4'üsulla. Üçüncü barmağa taktığı üzüğü, üçüncü barmağla yanaşı 4. 5. barmağa da takıla bilər, 3'üsulla ve nihayet 2'üsulla ve 1'üsulla. Cevabımız 5 faktör olur, o da edir ne? 120. Doğru cevabımız oldu, bebendi. Növbəti misalımız. Bir öğrenci müəllimin verdiği sınav sorusunun bir qısını yırtdığı üçün, yəni cırdığı üçün bu soruyu aşağıdakı şəkildə görüyor. Demək, mana kəlməsinin bəzi yerləri cırılıb, kəlməsinin hərflərinin yerləri dəyişdirilərək anlamlı ya da anlamsız kaç kəlmə yazılır? Müəllim buna belə bir sual verilmiş. Soruda yırtılan kəlmə 5 hərflidir. Demək ki, bir dənə hərfimiz burada yoxdur. Və sorunun cavabı 30'dur. 1, 2, 3. M, N, A hərflərinin hansıları yırtılan hərf ola bilər? 1. M, A, N, A. Bu bildiyim hərflərdir. Sonuncu hərf tutaq ki M'dir. Birinciyə baxıram. Görək bunların sayı, bu halların sayı 30'dur mu? Bunlar öz aralarında anlamlı ve anlamsız yer değiştirecekler. Dikkatle baksan 5 tane harf var. 5 faktoriyal arasında yer değişebilir ama o harflerden M'lar 2 denedir. 2 faktoriyal. Vurak A'lar da 2 denedir. 2 faktoriyal. O zaman 120 bölü 4 o delir 30. Sualın cevabı 30 olduğuna göre o zaman sonuncu harf M harfi olabilir. Keçe ikinciye. Görürsen sonuncu harf N harfi olabilir mi? M, A, N, A. Bu kalıp yerine sonuncu harfi N yazıram. Eğer bu hərflər hamısı birbirinden farklı olsaydı 5 faktoriyaldır. Bölək. A'ların sayı 2'dir 2 faktoriyal. N'ların da sayı 2'dir 2 faktoriyal. Bu da elir yine 30. O zaman sonuncu hərf N da ola bilər. Üçüncü göre sonuncu hərf A hərfi ola bilər mi? M, A, N, A. Sonuncu hərfi A yazdım. 5 hərfi var 5 faktoriyal. Bölək. Sadece tekrarlar burada A hərfidir. 3 faktoriyala bölürəm. 120'ni 6'ya böləndə 20 dənə olur. Yəni 20 dənə yer dəyişdirə bilərəm. Aslında 30 olmalıdır. Demək ki, sonuncu hərf A deyilmiş. Birinci və ikinci cavablar, yəni son hərf M və ya N ola bilər. Növbəti misalımıza baxaq. Aşağıdakı cizgilər bir kəndin bir-birinə perpendikulyar kəsən küçələrini göstərməkdədir. Yəni bu bir kənddir, şəhərdir. Ve birbirini kesen perpendiküler küçeler var. A'dan hareket edip B'ye en kısa yoldan gidecek olan bir araç, bir maşın neçə farklı şekilde gidebilir? Bakın A'dan B'ye en kısa yoldan gidebilirim. Ben A'dan B'ye belə gidebilirim. Bakın trajektoriyam, bakın belə gelebilirim, belə gelebilirim, belə görürsünüz trajektoriyanı ve bura qayıdıb
belə gələ bilərəm və nəhayət B-yə qayıda bilərəm. Təbii ki, bu cızdığım trayektoriya ən qısa yol deyil. A-dan B-yə gəlməyim üçün mən nə etməliyəm? Baxın, A-dan B-yə gəlmək üçün mütləq şəkildə yalnız və yalnız sağa və yuxarı hərəkətlərdən istifadə etməliyəm. Trayektoriyadan, yollardan istifadə etməliyəm. Məsələn, baxın, mən A-dan B-yə getmək üçün iki dənə üfüqi yoldan seçirəm, bir dənə şaqlı istiqamətdə gedirəm, bir dənə üfüqi istiqamətdə gedirəm, bir dənə də üfüqi istiqamətdə gedirəm, iki dənə şaqlı istiqamətdə gedirəm. Nə oldu? 4 dənə üfüqi, 3 dənə şaqlı yoldan istifadə edim. Və ya mən A-dan B-yə başqa cür nə tərk edə bilərdim? Mən A-dan B-yə 2 dənə şaqlı yoldan istifadə edib gedə bilərəm. 1 dənə üfüqi gedə bilərəm. 1 dənə şaqlı yoldan istifadə edib gedə bilərəm. 1 dənə üfüqi gedə bilərəm. 1 dənə də üfüqi gedə bilərəm. 1 dənə də üfüqi gedə bilərəm. Diqqətlə baxsınız, yenə mən 3 dənə şaqlı yoldan, 4 dənə də üfüqi yoldan istifadə edim. Başqa sözlə, mən 7 dənə yoldan istifadə edə bilərəm A-dan B-yə getmək üçün. Bu yollar sanki təkrarlanan permutasiyadır. Əgər 7 fərqli yolun hamısı fərqli olsaydı, 7 faktorial olardı. Amma 3 dənə şaqlı yol var, 3 faktorial və 4 dənə də üfüqi yol var, 4 faktorial. Və nəticəmiz olacaqdır. 7 faktorial, 4 faktorial vuraq 5, 6, 7 yazıram. 3 faktorial 6'dır, 4 faktorial da qalsın yerində. İxtisarımıza aparsam 35 dənə üsulla mən A-dan B-yə gedə bilərəm ən qısa yolla. Hər dəfəsində 3 dənə şaqlı, 4 dənə üfüqi yoldan istifadə etdiyimə görə təkrarlı permutasiyanın düsturunu istifadə elədik. Növbəti misalımız, yuxarıda verilən 4-dər vahid kvadratdan oluşan rəhliləri farklı 5 karədən 3-ü 5 dənə karəmiz var, görürsünüz, yəni kvadratımız var. Bu 5 karədən 3-ü aşağıdakı verilən birim karəli kağıddakı boş bölmələrə, boş bölmədə 3 dənədir, bir karə gəlmək şərtlə yerləşdiriləcəkdir. Əslində, çox rahat bir misaldır. Buna görə bu yerləşdirmə, bu 5 dənə gördüyünüz yuxarıdakı kvadrat 3 dənə yerə yerləşdirəcək. Bu sarı kvadrat 1-ci yerə də, 2-ci yerə də, 3-cü yerə də yerləşdirilə bilər. Yox, əslində belə eləyək. 1-ci yerə, baxın, bu gördüyünüz 1-ci yerə, 1-ci yerə. Yuxarıda gördüyünüz 5 dənə kvadratdan hər hansı birini yaza bilərəm 5 üsulla. Məsələn, bunu yazdım, 2-ci kvadratı yazdım 1-ci yerə. Geriyə qalan 4 dənə kvadratdan hər hansı birini 4 üsulla 2-ci xanaya yaza bilərəm. Məsələn, sonuncu kvadratı 2-ci xanaya yazdım. Və nəhayət, 3-cü xanayada geriyə qalan 3 dənə xanadan hər hansı birini 3 üsulla seçib yerləşdirə bilərəm. Başqa sözlə, 60 dənə fərqli üsulla yerləşdirə bilərəm. Növbəti misalımıza keçəyin. 4 farklı matematik və 3 farklı kimya kitabları bir rəfə yan-yana sıralanacaqdır. Buna görə kaç farklı sıralama ola bilər? Misal bizə demir ki, riyaziyyat kitabları öz aralarında eyni yerdə olsun, fərqli kimya kitabları eyni yerdə olsun. Yəni, mən bu gördüyünüz 7 dənə kitabı yan-yana bir sıraya qoyacam. 7 dənə kitabı yan-yana bir sırada 7 faktorial şəkildə düzülə bilər. Doğru cavabımız oldu 7 faktorial. Növbəti misalımız. Yuxarıdakı düzgün 6 bucaqlının bölmələri sarı ya da yaşıl rənglərə boyanaraq, yəni 6 dənə bölmə var görürsünüz burada. Hansı rənglərə boyanacaq? Sarı və yaşıl rənglərə. Boyanaraq farklı, demək, görünüşlü dəsənlər əldə ediləcəkdir. Görünüşlər də belə deyək. Bu görünüşlərdən 2 dənəsi aşağıda göstərilmişdir. Məsələn, fikir verirsinizmi, ancaq sarı, daha doğrusu, yaşıl rənglərdən istifadə edib. Məsələn, ikinci məsələn, nümunədə bir yaşıl,
bir sardan istifadə edir vesaire. Buna göre kaç farklı bu görünüş elde edilebilir? Neçe dene? İki tanesini özü verip bize. Bakın gördüğünüz mesela bu özüm iştiriklerim kırmızı yani yukarıdaki üç bucağa sarı yerleştirebilirim. Sarı rehnen de boyayabilirim. Yaşıl rehnen de. Yani buranı boyamam iki tane halda baş verebilir. Her bir üç bucağı ben iki üsulla boyayabilirim. İki tane rengin kömeyle boyayabilirim. O zaman birinci üç bucağı iki tane üsulla, iki tane renkten istifade boyayabilirim. İkinci üç bucağı da, üçüncü üç bucağı da ve nihayet altıncı üç bucağı da iki tane renkten istifade boyayabilirim. Başka üsulla ne eleyecektir? 64 eleyecektir. Her xana üçün, her üç bucaq üçün iki tane şans var. İki tane renk şansı var. Növbəti misala baxaq. Karesi kəlməsinin üçlü permütasiyaların neçəsində A bulunur, ancaq Y bulunmaz. Permütasiyada bilirsiniz ki, təkrarlanan elementdən istifadə etmirik. Hər hərfdən bir dənəsindən istifadə edirik. Onları öz aralarında dəyişdiririk. Üçlü permütasiyonların yazmalıyıq. Üçlü permütasiyaların yazmalıyıq. Ama burada mütləq A olmalıdır, Y olmamalıdır. A mütləq olmalıdır. O zaman A'nı mən birinci xaniyada, ikinci xaniyada, üçüncü xaniyada qoya bilərəm. O zaman A üçün üç tane şans var. Məsələn, A'nı mən ikinci xaniyaya qoydum. Y'ni heç bir yerdə istifadə edə bilmərəm. Misal deyir ki, Y olmasın, Y'dən istifadə etmə. Artıq A da var. A'nı koymuşam ikinci xaniyə. O zaman birinci xaniyə geriyə qalan K, R, S, I hərflərdən hər hansı birini 4 üsulla yaza bilərəm. Vuraq 4. Axırıncı xanayı da geriyə qalan 3 dənə hərf var artıq. Çünki K, R, S, I hərfindən hər hansı birini birinci xanaya yerləşdirmsə geriyə qalan 3 dənə hərfi hər hansı birini 3-cü xaniyə 3 üsulla yerləşdirə bilərəm. Beləliklə 36 üsulla mən A'nın olub E'nin olmadığı üçlü permütasiya yarada bilərəm. Təkrar edirəm. Mən üçlü permütasiyaları yaratmalıyam. E olmayacak o permütasiyada. E'nin üstünden dərhal xətt çəkdim. A mütləq olacak. A mütləq olacak deyirsə A'nı mən birinci xaniyada, ikinci xaniyada, üçüncü xaniyada yerləşdirə bilərəm. Yəni A üçün 3 şansım var və məsələn A'nı tutaq ki, axırıncı xaniyaya yerləşdirdim. O zaman A'dan istifadə etdim deyə A'dan istifadə etməyəcəm ta. K, R, S, I hərflərindən hər hansı birini 4 üsulla birinci xaniyə yerləşdirəcəm. Məsələn, K'ni istifadə elədim artıq. Geriyə qalan R, S, I hərflərindən hər hansı birini ikinci xaniyə 3 üsulla yerləşdirə biləcəm. Cavabımız nə olacaqdır? Yenə 36 eləyəcəkdir. Növbəti misalımız. 5 qız və 3 oğlan öyrənci yan-yana sıralanacaqdır. Buna görə qız öğrencilerin yan yana olması çox rahat bir sualdır. Yəni tələbə qəbulunda da belə tipli suallar var. 5 tane qız öğrenci var, qız şagird var ve 3 tane de oğlan var. Misal deyir ki, qızlar həmişə yan yana olsun. O zaman ne inirdik bunu? Qızları sanki bir nəfər kimi düşünürük. Bir nəfər qız var ve 4, 3 nəfər oğlan var. Başqa sözlə 4 nəfər var. 4 nəfər bir sırada 4 faktorial şəkildə yer dəyişə bilər və çünki iş bitməyib. Qızlar da öz aralarında 5 faktorial şəkildə yer dəyişə bilər. Doğru cavabımız 4 faktorial vuraq 5 faktorial olacaqdır. 3 fərqli tarix kitabı. 3 fərqli tarix kitabı. Və 6 fərqli coğrafiya kitabı. Yan-yana sıralanacaqlar. Buna görə heç bir tarix kitabının yan-yana olmadığı neçə fərqli sıra mövcuddur. Demək, mən elə bir sıralama eləməliyəm ki, məsələn, baxın, tarix 1, coğrafiya, nə bilim, tarix 2, coğrafiya, tarix 3. Baxın, heç bir tarix kitabı nədir? Yan-yana deyil. Misal bizə bu üsulların sayını istəyir. O zaman nə edək? Əvvəlcə coğrafiya kitablarını yerləşdirək. Coğrafiya kitablarının sayı 6 dənədir.
coğrafi kitaplarını yerleştirdim. Və tarix kitaplarını da coğrafya kitaplarının arasında yerleştirsem, hər hansı ikisinin arasında yerleştirsem, başlıq və son da daxil olmaqla, heç vaxt tarix kitabları yan yana ola bilməz. O zaman birinci tarix kitabını bu xətlərlə qoyduğum 7 dənə boşluq var. Baxın 1 2 3 4 5 6 7 dənə boşluğun hər hansı birinə 7 üsulla yerləşdirə bilərəm. Məsələn birinci tarix kitabını coğrafya 2 ilə coğrafya 3-ün arasında yerləşdirdim. İkinci tarix kitabını geriyə qalan 6 dənə boşluqdan hər hansı birinə 6 üsulla yerləşdirə bilərəm. Məsələn ikinci coğrafya kitabını birinci boşluğa yerləşdirdim. Üçüncü coğrafya kitabında geriyə qalan 5 dənə boşluq var, görürsüz. Geriyə qalan 5 dənə boşluq var. Baxın, bu boşluq, 5 dənə boşluq var. 5 dənə boşluğun hər hansısına 5 üsulla yerləşdirə bilərəm. Məsələn, axırıncı tarix kitabını, üçüncü tarix kitabını axırıncı boşluğa yerləşdirdim. Fikir verirsinizmi? Heç bir tarix kitabı yan-yana deyil. Amma unutmayaq ki, coğrafya kitablarını da öz aralarında yer dəyişdirə bilərəm. Coğrafya kitabları öz aralarında 6 faktoriyal şəkildə yer dəyişə bilər. Cavabımız oldu 7 vuraq, 6 vuraq, 5 vuraq, 6 faktoriyal. Elə cavab burada yoxdur. Aha, 7 vuraq, 6 faktoriyalı biz 7 faktoriyal yazalım. 7 faktoriyal vuraq, 6 vuraq, 5 də 30'dur. 30 vuraq, 7 faktoriyal. O da cavabımız eləcək C bəndi. Çox maraqlı sualdır, diqqətli olmaq lazımdır. 4 baba və 4 çocuq, yəni 4 ata və 4 uşaq, hər uşaq öz atasının yanında olmaq üzrə yan-yana neçə fərqli şəkildə düzülə bilər. Demək, baba 1, çocuq 1, ata 1, uşaq 1, ikinci baba, ikinci çocuq, üçüncü baba, üçüncü çocuq və dördüncü baba, dördüncü çocuq. Mən bunları 8 nəfəri bir sırada düzməliyəm. Amma desiydi ki, bu 8 nəfər bir sırada neçə cür düzülə bilər? 8 faktorial. Amma misal deyir ki, hər uşaq öz atasının yanında olmalıdır. O zaman mən bunları nə edəcəm? Bir nəfər kimi düşünəcəm, paketləyəcəm. Bunları bir nəfər kimi düşünəcəm. Qruplaşdırdım. Sanki 4 nəfər var. 4 nəfər öz aralarında 4 faktorial şəkildə yer dəyişir və baba ilə çocuq da öz aralarında yer dəyişə bilər 2 faktorial. Və ikinci baba və çocuq cütlüyü də öz aralarında 2 faktoriyal şəkildə yer dəyişə bilər. Üçüncü baba və çocuq cütlüyü də öz aralarında 2 faktoriyal şəkildə və nəhayət dördüncü cütlüyü də öz aralarında 2 faktoriyal şəkildə yer dəyişə bilər. Doğru cavabımız nə eləyəcəkdir? 4 faktoriyal 4 faktoriyal kimi qalsın. 2 faktoriyal 2 faktoriyal 2 faktoriyalın cavabı da 2 2 2 2 16 eləyəcək. 4 faktoriyal bıraq 16. Doğru cavabımız oldu C bəndi. Növbəti misalımız. Aşağıda yan-yana olan 5 kağız arasından 2 dənəsi seçilir. Aha, bax burada dayanaq. Bilirsiniz ki, N dənə aşağıdan hər hansı K dənəsini seçmək kombinezon N-dən K-dır. 5 dənə kağızdan hər hansı ikisini seçdim kombinezon 5-dən 2 üsulla və çünki iş bitməyib və seçdiklərimizin hər biri ikisini seçdim. Bu seçilənlərin hər biri sarı və ya qırmızı rəhdə boyanmalıdır. Baxın, 2 dənəsini seçmişəm artıq qutulardan. Bunları sarı və ya qırmızı rəhdən boyamalıyam. Baxın, bura sarı boyayıramsa, bura da sarı boya bilərəm. Bura sarı boyayıramsa, buranı qırmızı boya bilərəm. Buranı qırmızı boyayıramsa, buranı da qırmızı boya bilərəm. Buranı qırmızı boyayamsa, buranı sarı boyayabilirim. Başqası da 4 dənə üsul var. Kombinezon 5-dən 2 vuraq. Əslində bunun 4 də yox. Birinci xana üçün 2 dənə seçim var. Sarı və ya qırmızı rəhlə boyayabilirim. Sarı da yerə bilərəm, boyayabilirim, qırmızı da. İkinci xana üçün də sarı və qırmızı 2 dənə hal burada var. 10 vuraq 4 cağımız nə eləyəcəkdir? 40 üsulla mən 2 qutu seçib onları sarı və ya qırmızı rəhlə boyaya bilərəm. Növbəti misalımız 4 dənə riyaziyyat kitabı var. 4 dənə riyaziyyat kitabı var. 3 dənə kimya kitabı var.
İki tane fizika kitabı var ve bir tane de tarih kitabı var. Bu kitaplar birinci ve ikinci refe yerleştirilmelidir. Bu yerleştirme aşağıda şekilde olmalıdır. Bakın, bir, eyni növ kitaplar, branş növ demektir. Eyni adın, eyni fenne ait olan kitaplar yan yana yerleştirilecektir. Yani ben 3 tane matematiği, riyaziyatı buraya yazdım, 4. matematiği buraya yerleştirebilmem. Veya 2 tane kimyanı buraya yerleştirdim, 3. kimyanı buraya yerleştirebilmem. Aydın oldu mu? Ben eyni fennin kitapları yan yana olmalıdır. Eyni fennin kitapları yan yana olmaz. O demektir ki artık ben eyni fennin kitaplarını reflerin birinde yerleştirebilirim. Çok önemli bir cümledi bu. Eyni fennin kitaplarını ben reflerin birinde yerleştirebilirim. Mesela burada kimyaları yerleştirebilirim. Burada fizikaları yerleştirebilirim. Veyahut da fizikaları burada yerleştirebilirim. Kimyaları burada yerleştirebilirim. Hem eyni fennin kitapları yan yana olacak. Bu o demektir ki eyni fennin kitapları reflerin birinde olacaktır. Sonra göre ikinci şartımız nedir? Her iki refte eşit sayıda, yani beraber sayıda kitap olacaktır. Dikkatle baksam kitaplarımın sayı 4, 3, 2, 1, 10 tane kitabım var. Her iki refte beraber sayıda kitap varsa demek burada da 5 tane kitap olmalıdır. Burada da 5 tane kitap olmalıdır. Dikkatle baksam birincide 5 tane kitabın olması için mütlak riyaziyat kitapları ve tarih kitapları yan yana olmalıdır. Birinci cümleye dikkat edin. Çünkü birinci cümlede dedi ki en növ kitaplar yan yana olsun. En növ kitaplar yan yanadırsa o zaman onlar mutlak bir refin en gözünde olmalıdırlar. Bir refte olmalıdırlar. İkinci refte ise, yani aşağıdaki refte ise 3 tane kimya ve 2 tane fizika yerleştirebilirim. 5 kitap yukarıda, 5 kitap aşağıda. Bakın 3 tane matematik yukarıda, yanına 2 tane fizika yazabilmem. Çünkü onda matematiklerin biri aşağıdaki refe düşecek ve birinci kayda pozulacaktır. Birinci verilen bu kayda pozulacaktır. O zaman gittik. Misalın haline geçen. Matematikleri bir kimi düşüneceğim. Çünkü misaldeki onlar yan yana olmalıdır. Eyni fennin kitapları. O zaman sanki bir tane matematik ve bir tane tarih kitabı var. Onlar öz aralarında iki faktöriyel şekilde yer değişir ve matematik kitaplarda öz aralarında dört faktöriyel şekilde yer değişir. Ve iş bitmeyip geçeceğim ikinci kanıya, ikinci refe. Kimya kitaplarını da bir kimi düşünmem. Fizika kitaplarını da bir kimi düşünmem. Çünkü eyni fennin kitapları öz aralarında yan yana olmalıdır. İki tane kitabı ikinci, aşağıdaki refe öz aralarında iki faktöriyel şekilde yer değişir. Kimya kitapları öz aralarında üç faktöriyel şekilde yer değişir. Fizika kitapları da öz aralarında iki faktöriyel şekilde yer değişir. Ve çok önemli bir şey burada var. Ben gördüğünüz o 4 matematik, bir tane tarihi aşağı, 3 tane kimya, 2 tane fizikanı da yukarı yerleştirebilirim. Yani bunlar öz aralarında da yer değişebilir. Bırak 2 faktöriyel. Çok önemli biriydi. 4 matematik, bir tarih aşağıda, 3 kimya, 2 fizikanı da yukarıda yerleştirme. Yani bunlar öz aralarında 2 faktöriyel şekilde yer değişir. 2, 24, 2, 6, 2, 2. Demek ki halihazırda 2 tane, 4 tane 2'm var. 204, 24'ü 6'ya vuranda 144 gelir. 204, 144 12'nin kvadratıdır. 12, 2'nin kvadratı, bırak 3 demek, üzerinde kvadrat. O delir 204, 204, 208, bırak 3'ün kvadratı. Doğru cevabımız olacak diye ben. Çok maraqlı sualdır. Dəfələrlə məsələnin mətnini oxuyub sonra məsələnin həlline başlamaq lazımdır. 11 kat, 11 mertebeli bir binada olan lift ile alakalı aşağıdaki bilgiler verilir. Demek ki binamız 11 mertebelidir. Gelin bir 11 mertebeli bina çekeyim. Birinci mertebe,
İkinci mertebe, üçüncü mertebe, dördüncü mertebe, beşinci mertebe, altıncı mertebe, yedinci mertebe, sekizinci mertebe, dokuzuncu mertebe, onuncu mertebe ve on birinci mertebe. Rəqəmlərlə de yazalım bunu. Məsələn, köynə yazırım. 1, 2, 3, 4-cü mərtəbə, 5-ci, 6-cı, 7-ci, 8-ci, 9-cu, 10-cu və 11-ci mərtəbədir. Görək nədir? Lift 1-ci mərtəbədən hərəkətə başlayır. Təbii ki. Çıxarkən tək nömrəli katlarda, inərkən cift nömrəli mərtəbələrdə durmaqdadır. Demək, lift yuxarı çıxanda hansı mərtəbələrdə dayanır? Tək nömrəli mərtəbələrdə. Yəni 3-də dayana bilər. Çünki 1-dən başlayaraq hər kədə 5-də dayana bilər. 7-də, 9-da və 11-də dayana bilər. Lift düşəndə isə cüt nömrəli mərtəbələrdə dayana bilər. Yəni düşəndə 10-da dayana bilər, 10-cu mərtəbədə, 8-ci mərtəbədə, 6-cı mərtəbədə, 4-cü mərtəbədə və 2-ci mərtəbədə dayana bilər. 2, 3, 4, 11 katlarda bulunan evlərinə getmək istəyən 1-ci mərtəbədən liftə minən 5 kişidən hər biri fərqli mərtəbədə inəcəkdir. Demək, gördüyünüz qədərlə 10 dənə mərtəbə var. 1-ci mərtəbənin çıxmaq şərti ilə 5 nəfər də var, amma bu 5 nəfərin evləri müxtəlif mərtəbələrdədir. Çox önəmlidir bu cümlə. Birinci mərtəbədən liftə minən 5 kişi hər biri fərqli mərtəbədə inməkdədir. Görən nədir məsələnin şərtində? Bu 5 kişidən 3-ü cüt nömrəli, ikisi isə tək nömrəli mərtəbədə indiyinə görə liftdən neçə fərqli şəkildə inilə bilir? Demək, cütlərdə düşürlər, təhlərdə isə nə edirlərdi? Çıxırlardı. Burada inmək bizlərdə düşmək mənasına gəlir, yəni tərk etmək mənasına gəlir, lifti tərk edilir. Demək, 5 nəfər var: A adamı, B adamı, C adamı, D adamı və Y adamı. Bunlardan 3-ü cüt nömrəli, ikisi isə tək nömrəli mərtəbələrə düşəcək. A adamı cüt nömrəli mərtəbələr 10, 8, 6, 4, 2. A adamı 5 dənə mərtəbədən hər hansı birində düşə bilər. Çünki 10, 8, 6 bilmirəm axı A adamın mərtəbəsi yaşadığı ev vardır. Məsələn, 8-ci mərtəbə demiş buna mərtəbəsi. B adamı geriyə qalan 4 dənə mərtəbədən birində düşə bilər. B adamı 10, 6, 4, 2-ci mərtəbələrdən birində düşə bilər. 4 dənə mərtəbədən birində düşə bilər. Məsələn, B adamın evi 2-ci mərtəbə deymiş. C adamı 10, 6, 4, 3 dənə mərtəbədən hər hansı birində 3 stula düşə bilər. Məsələn, C adamın mərtəbəsi 10-cu mərtəbə deymiş. Keçən qalxan, çıxan insanlara, çünki ikisi tək nömrəli mərtəbələrdə yaşayır, çıxarkən də tək nömrəli mərtəbələrdən istifadə etməlidir. D adamı 3, 5, 7, 9, 11 nömrəli mərtəbələrdən hər hansı birindən 5 stula düşə bilər. Məsələn, D adamın evi 11-ci mərtəbə deyilmiş. Y adamı isə geriyə qalan 3, 5, 7, 9 mərtəbələrdən hər hansı birində düşə bilər 4 stula. Məsələn, Y adamın da evi tutaq ki 5-ci mərtəbə deyilmiş. Başqa cavabımız nə olur? 20 vuraq 60.200 olur. 1200 variantlarda yoxdur. 1200 necə yaza bilərəm? 1200-ü 120 vuraq 10 yazıram. Yəni 5 faktorial vuraq 6. Yox, 5 faktorial vuraq 10. 5 faktorial vuraq 10. Doğru cavabımız oldu B-bəndir. Çünki mükəmməl sual idi. Misal. Növbəti misalımıza baxaq.
3 kız ve 4 oğlan öğrenci düz bir sırada. 3 tane kız var. Dört tane de oğlan var. Düz bir sırada her iki erkek arasına bir kız gelmek şartıyla neçe farklı şekilde oturabilirler? Demek iki erkek arasına, iki oğlan arasına bir kız gelecek. Evvelce oğlanları yerleştirerek oğlan 1, oğlan 2, oğlan 3, oğlan 4. İki oğlan arasında bir kız olmak şartıyla. Bakın iki oğlan arasında 3 boşluk var. O zaman birinci kız bu boşluklardan 3 tane boşluktan her hansı birinde bakın bu 3 tane boşluktan her hansı birinde 3 sulla yerleşebilir. Birinci kız tak ki 3. ve 4. oğlanların arasında yerleşti. Birinci kız. İkinci kız geriye kalan 2 tane oğlan arasından 2 boşluktan her hansı birine 2 sulla yerleşebilir. Mesela ikinci kız birinci oğlanla ikinci oğlan arasında eleşti. Ve nihayet üçüncü kızda geriye kalan bir tane boşluğa herhangi birinde yerleşebilir. Bir üsulla. Mesela üçüncü kızda ikinci oğlanla üçüncü kız ikinci oğlanla üçüncü oğlan arasında yerleşsin. Ama unutmayalım ki oğlanlar da öz aralarında 4 faktöriyel şekilde yer değişebilir. Oğlanlar da öz aralarında 4 faktöriyel şekilde yer değişebilir. Camımız ne olur? 6 vurak 4 faktöriyel. 6 bırak 4 faktöriyel öyle bir cevap var. 6'nı 3 faktöriyel bırak 4 faktöriyel kimi yazsam doğru cevabımız olacaktır demendi. Nöbeti misalımıza bakalım. Aralarında Bekir ve Cemil'in de olduğu 6 kişi düz bir sırada sıranın başında ve sonunda Bekir ve Cemil olmak şartıyla neçe farklı şekilde sıralanabilirler? Demek Bekir var. Bir de Cemil var. Bunlar sıranın başında ve sonunda olmalıdır. Ve aralarında da 4 nefer olacak o zaman. MNK'yı adamlar. Bekir ve Cemil mütlak ve mütlak sıranın başında olacaklar. O zaman bu 4 nefer öz aralarında yer değişecek. 4 faktöriyel şekilde ve axı demir ki Bekir sıranın başının birincisinde Cemil de sonun üstünde olsun. Cemil birincisinde Bekir de sonun üstünde olabilir. Yani Bekir ve Cemil de öz aralarında 2 faktöriyel şekilde yer değişir. Böyle cevabımız olur. 4 faktöriyel bırak 2 faktöriyel yani 48 eliyor cevabımız. Doğru cevap oldu yebendi. Nöbeti misalımız Matine kelimesinin harflerin yerlerini değişerek anlamlı ve anlamsız 6 harfli sözler yazılacaktır. Matine harfin bütün harfler farklıdır gördüğünüz kadarıyla. Bu kelimenin kaçında tam sözcüğü vardır? Mesela bir tane tam sözcüğü yazaq. Aslında bunlar öz aralarında neçə cür yer değişir? 120 cür yer değişir. 5 faktöriyel şekilde elə mi? Ama mənə elə bir yazılış lazım ki tam sözlüğü. Mesela tam sözlüğünden başlayan yok. Tam sözlüğün olduğu harfler, mənalı ve mənasız sözler yazıram. Mesela tam iğne yazıram. Veyahut da ki i tam n e yazıram. Veyahut da ki i n tam y yazıram. Veyahut da ki e i n tam yazıram vesaire. Misal deyir ki bu şekilde yani tam sözünün yan yana olacağı tam sözünün yan yana olacağı neçə dənə belə 6 hərfli söz yaza bilərəm. O zaman tam sözünü neyləyəcəyik? Biz bir hərf kimi düşünəcəyik. Geriyə neçə dənə hərf qaldı? İ hərfi, N hərfi və E hərfi. Yəni geriyə 4 dənə sanki hərf qalıb. Tam sözünü bir hərf kimi düşünürəm. İ, N, E ilə bərabər daxil 4 dənə hərf var. Bu 4 tane harf öz aralarında neçə cür yer değişir? 4 faktöriyel şekilde yer değişir. Tam sözünün harflerin öz aralarında yer değişme ihtiyacı yoktur. O zaman başka harfler yaranabilirdi. Mən elə məhz tam kimi oxunan 6 harfli sözler lazım. Tərkimdə tam olsun. Tamı bir nəfər kimi düşünülən, bir hərf kimi düşünülən ve i, n, e-də 3 hərf əlavə elədim. 4 hərf öz aralarında bir sıraya 4 faktöriyel şekilde
Yer değişebilir. Doğru camız oldu beybendi. Növbəti misalımız. 4 farklı kimya. 4 farklı kimya. 3 farklı fəlsəfə. Ve 2 farklı coğrafya kitabları bir refe aynı branşın, aynı branş fen demektir. Eyni fennin yani kitapları yan yana olmak üzere neçə farklı şekilde sıralanabilirler. Yani ben bunları bir refe düzeceğim ama eyni fennin kitapları heresi öz yanında yan yana olsun. O zaman ben bunları ne ineceğim? Bir kitap kimi düşüneceğim. Sanki refe 3 kitap yerleştireceğim. 3 kitap öz aralarında 3 faktöriyel şekilde yer değişir ve kimya kitapları da öz aralarında 4 faktöriyel şekilde yer değişir ve felsefe kitapları da öz aralarında 3 faktöriyel şekilde yer değişir ve coğrafya kitapları da öz aralarında 2 faktöriyel şekilde yer değişir. Böyle cevabımız ne olur? 3 faktör 3 faktöriyel cevaplarda 3 faktöriyelin kvadratı 3 faktöriyelin kvadratı vurak 4 faktöriyel vurak 2 faktöriyel oldu. Doğru cevabımız oldu. Yebendi. 3 faktöriyelin kvadratı vurak 4 faktöriyel vurak 2 faktöriyel. Səhv eləmirəm isə bu mövzuyla bağlı sonuncu misalımız idi. Növbəti videomuzda yine bu mövzuyla bağlı misal nümunələri izah olunacaqdır. Hələlik.